Salam əziz dəyərli kanalımızın izləyiciləri, xoş gördük hər birinizə. Yeni gündə Qdalan şəhərində Kupçalı qazılı binada 68 kvadrat metr 2 otağa düzəlmə tam təmirli mənzil çəkib sizə təqdim edəcəm. Qeyd edim ki, dəyərli kanal izləyicilərimiz, mənzil şəxsi özü üçün istifadə üçün təmir olunub. Evə daxil olarsan, evimizin belə bir gözəl foyesi var. Yerinin döşəməsi parketdir, parketin üzərində belə bir gözəl şəkillər vurulub. Tam təmirlidir. Qapı sanitar qovşağıdır, qonaq otağıdır, qonaq otağına mətbəxdə keçiddir. Bu isə yataq otağıdır, yataq otağına eyvana keçiddir. Dəyərli kanal izləyicilərimiz, sizin də satışda, masazırda, xırdalanda obyektləriniz, torpaqlarınız, evləriniz varsa bizə müraciət edə bilər. Əziz dəyərli izləyicilərimiz, gəlin sizə göstərək ən birinci qonaq otağımızı. Belə bir gözəl qonaq otağı var. Evimiz qeyd edin ki, əziz hörmətli müştərilərimiz, çox gözəl bir qiymətə satışa çıxar. Bugünkü gündə bazar qiymətindən aşağı. Real alıcıda olarsa, başlanğıc qiymətdən az bir miqdarda alıcıya endirim ediləcək. Bu bizim evimizin qonaq otağı. Baxın, tavan hissəsində belə bir gözəl figur çizilir. Sadə, səliqəli. Gəlin, keçək mətbəxdə. Buyurun, mətbəxdə gözəl genişdir, normal ölçülərdədir. Kupça hazır əldədir, əziz dəyərli kanalımız. İpotekiyə tam yararlıdır. İpotekiyası hazır olan adamlar bizə müraciət edə bilər. Çox gözəl yerdə yerləşir. Binamızın qabağından şəhərə işləyən avtobus dayanacağına, məktəbə, uşaq bağçalarına, bir sözlə, obyektlərin hər biri binanın yaxınlığındadır, əziz tənqid dəyərli izləyicilərimiz. Gəlin keçək, evimizin sanitar qovşağı ilə sizi tanış edək. Yaşayışlı ev olduğu üçün hamam aksesuarları hamısı quraşdırılır, əziz dəyərlisi. Hamamın yeri isti poldur. Baxın, belə bir gözəl təmir var. Tavan hissəsi hamamımızın asma tavandır. Bir daha qeyd edirəm. Kupça əldədir, dəyərli kanal izləyicilərimiz. 68 kvadrat metr. 2 otağa düzəlmə, çox gözəl də təmirlidir. Şəxsi özü üçün təmir olunmuş evdir. Keçək yataq otağına. Baxın, dəyərli izləyicilərimiz. Belə bir gözəl yataq otağımız var. Xırdalanın qeyd edim ki, çox gözəl bir yerində yerləşir. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində. Burada da tavan hissəsində belə bir sadə figur yığılıb. Buradan da balkona keçiddir. Qeyd edim ki, yaşayışlı ev olduğu üçün mətbəx mebeli, kombi evin içərisində qalacaq. Dəyərli kanalımız. Gələk evimizin əsas qiymətinə. Evimiz satışa çıxıb. 78 min manata. Real alıcı olarsa qiymətdə az bir miqdarda endirim ediləcək. Evə baxdıqdan sonra evin sahibi ilə qiymət danışılacaq. Bir daha qeyd edirəm, kupçası hazır əldədir çıxarışı. Tam təmirli 68 kvadrat metr. 78 min manata satışa çıxıb dəyərli izləyicilərimiz. Vaxtınızı bizə aydınlığı üçün təşəkkür edirik. Sağ olun, sağlıqla qalın. Digər videolarımıza görüşənədək.